6 ildir ki fotoqrafiyayla məşğulam. Həmin 6 illik fəaliyyətimin 4 ilini Roma'da devam edirəm. Bildiyimiz kimi Roma çox qədim tarixə sahib olan bir şəhərdir və burada yaşadığım müddətdə həmişə arzum olub ki, torpaqlarımız işğaldan azad olsun və mən də həmin işğaldan azad edilmiş torpaqlarda öz aspektimdən fotolar çəkim, sizlərdən, insanlarla bölüşüm və çox şükürlər olsun ki, mən arzuma çatdım. Keçən yayda, iyul ayında mən müəyyən bir müddət Şuşada oldum və Şuşanın gəzilməli, görülməli yerlərində fotolar çəkdim və həmin vaxtı Şuşada olduğum bir müddətdə belə bir qənaətə gəlmişdim ki, buradakı tarixi, bütün çəkdiyim fotolarını nəinki Avropaya, bütün dünyaya çatdırım.